Bildiyiniz kimi Ermənistan silahlı qüvvələri Azərbaycanın mülki əhalisini hədəfə alır. Eyni zamanda da Azərbaycanda olan beynəlxalq neft boru kəmərlərinə hədəfə alır. Bu raket zərbələri indirirlər və bu raketlərdən biri də Bakı-Tbilisi Ceyhan kəmərinin yaxınlığına düşmüşdü. Ümumiyyətlə Ermənistanın həm neft boru kəmərlərinə raket atmasına cəhdi, həm mülki əhalini hədəfə alması bunu necə dəyərləndirirsiniz və Azərbaycan buna lazım cavabı verə bilir mi? Bax, yadındadırsa, iyul ayında hələ Tavus hadisələrində biz səndən bu barədə söhbət elədik və mən dedim ki, onlar nahaq yerdən Tovuz rayonunu bir vurmurlar. İki məqsədləri var. Birinci, Tovuzla həm sərhəd olan hansısa bir yerə kiçik bir dənə raketdən zaddan düşsün, o dəqiqə hayasızlıq eləyib, həmişəki kimi ağlaya-ağlaya hayasızlıq eləyib, ruslara çağırsınlar ki, bəs, biz kollektiv təhlükəsizlik şurasına verdik, gələn köməkli. İkinci də məkirri, onların xəyanəti, içərisini narahat edən həmişə bizim enerji layihələrimizdir. Bilir ki, çox güzəl bilirlər ki, Azərbaycan iqtisadiyyatında neft-qazın böyük önəmi var. Azərbaycanın beynəlxalq aləmdə tanımasına, qarşılıqlı əlaqələrinin qurulmasında Azərbaycanın enerji layihələri önəm kəsb edir. Və Tavuzda o mesaj göndərdi və biz səninlə bölüşdük narahatçılığımı. Ancaq narahat edici amil hansı ki, dedim, onlara mesaj verirlər və faktlar təsdiqini tapdı. Və bir növ hökumətin münasibət bildirmədiyi bununla əlaqədar bir məqama toxunmaq istəyirəm. Yəni ki, ardını davam etdirənə qədər. Bilirsiniz ki, Navalnanın zəhərlənməsi ilə əlaqədar Rus müxalifətçisi tanınmış Avropa ülkələrinin əksəri, o cümlədən Almaniya təklif eləyir ki, Şimal Axını 2 qaz kəmərinə Rusiyanın artıq tamamlanmasına icazə verilməsin. Bu kəmərdə 95% artıq inşa olunub. Burada başqa maliyyə problemləri var. Həmin kəmərin sonradan fəsadları Rusiyaya yaxud da ki, o birisi ölkələrə tətbiq olunacaq cərimələr və s. və ilaxıllar onu bir yana qoydum. Amma bu kəmərə etiraz bildirilən kimi, yəni onun tamamlanmasına Qərb ölkələrindən öz münasibətlərini bildirən kim ki, bu sanksiya kimi, Rusiya ki, bu kəmər saxlanılsın. Mən onda da yazdım ki, Severni Patok Şimal Axını 2 dayandırılıb, yenə ermənilərə fas deyiləcək. Və gördüyün kimi, yenidən hadisələr başlandı. Yenə də iki məqsəddir. Qayıdırıq ki, bu kəndlərin atəşə tutulmasına. Bilirsən ki, kəmərlər təhbitisi deyil. Çox təəssüflər olsun ki, ekspertlər yalnız Bakı-Tbilisi Ceyhanı tanıyır ya tanımır və dəfələrlə mən məlumatlandırma vermişəm ki, 4 kəmərdir. Təh Bakı-Tbilisi Ceyhanı deyil. Özü də ki, 2 respublikanın Bakı-Tbilisi Ceyhanı isə və o birisi qaz kəmərləsi 3 ölkənin ərazisindən keçib bu ölkələrdə bu kəmərlərin təhlükəsizliyini qorumasına məsuliyyət daşıyırlar. Azərbaycan ərazisində isə 13 rayondan gedir və bu rayonların 6-sında bütün kəndlərində biz monitoring aparmışıq və hamısını tanıyırıq. Bilirəm ki, yəni ki, o 13 rayon olaraq Qaradağ, Abşeron, Hacıqabul, Axsu, Kürdəmir, Ucar, Ağdaş, Yevlax, Göranboy, Samux, Şəmkir, Tovuz, Akstafa. Sadayanda gördün ki, artıq bunlardan 7-sinə demək olar ki, bu və ya digər dərəcədə raket atıblar ya hansısa bir fəsad törədiblər. Niyə bu rayonlar? Deməli, burada da mesaj göndərdi. Dəfələrlə narahatlığımı bildirdim və bu dəfə Yevlax rayonu Aran kəndindədir. Bu, Yevlaxın özünə yaxındır. Qaz kompresyon stansiyadır, böyük stansiyadır. Burada kəmərlər üstündən gedir. Burada da 4 kəmər gedir. Bu kəmərlər Bakı-Tbilisi Ceyhandır.
Onun uzunluğu 1768 kilometrdir. Onun 423 kilometr Azərbaycan ərazisindən keçir. 260-ı deyəsən, 243-ə Gürcüstan, 1060 kilometr isə artıq Türkiyə ərazisindədir. Kürt kəndlərindən, Türk kəndlərindən və s. və ilə axırı ki, bu böyük bir kəmərdir. Ceyhan limanına çıxır, sonra da Avropaya gedir. Həmin kəmərə, Bakı-Tbilisi-Ceyhana, deməli, həm Türkmən nefti əlavə olunub, 2013-də də Qazaxıstan nefti də əlavə olunub. Onlar da həmin kəmərdən istifadə edirlər, öz neftlərini satışa çıxara bilirlər. Deməli, bu ölkələrdə biraz maraqlı olmalıdır, həm Qazaxıstan, həm Türkmənistan. Mirxan xanım, onda belə başa düşmək olar ki, ermənilər bu raketi, bu mərmiləri atmaqla təkcə Azərbaycanı yox, həm də Türkmənistanı, Qazaxıstanı ziyana salmağa çalışır. Nəinki onları? Eyni zamanda Gürcüstan və Türkiyəndə bu. Nəinki tək o iki ölkəni? Sən indi bax gör, o üç kəmər də hansı ki gedir yanaşı. Deməli, o ərazidən iki neft kəməri gedir. Deməli, Bakı-Tbilisi-Ceyhan, Qərb İxrac boru kəməri, o subsiyaya qədər gedir. İki dənə qaz kəməri gedir. Cənubi Qafqaz və də Cənub Qaz Dəhlisi. Cənub Qaz Dəhlisi, Azərbaycan, o Cənub Qaz Cənubi Qafqaz qaz kəməri bu Bakı Ərzurumda. Bu kəmərin genişləndirilib, sonradan Cənub Qaz Dəhlizi gedir, yanaşır. Bu TANAP Türkiyə ərazisinə məxsusdur. Türkiyəyə qaz veriləcək və sonra isə TAP Avropiyada. Buradan ziyana düşən tək əgər bir şey olarsa, təbii ki, heç nə eləyə bilməyəcəklər. Həmin kəməri bir-birinə 15 metr məsafədə gedir, yan-yanaşı keçirlər də, hamısı eyni. Onların mühafizə zonası var, sonra riskli zonalar var və s. və ilahı var. O kəmərlər çox yüksək keyfiyyətli tikili və yaxşı qorunması var. Ancaq o kəmərin dayandırılması, başa çatdırıla bilməməsindən, həm o kəmərin maliyyələşdirən, yəni ki, mən əsas götürürəm Cənub Qaz Dəhlisinin, onun ümumi qiymətləndirilməsi 40 milyard təqribəndir və bu kəmər həm Türkiyəni, həm də Avropanı qazla təmin edəcək və Avropanın Rusiyadan asıllığını qaz sahəsində 10% azaldacaq. Yəni, onda belə başa düşmək olar ki, bu kəmərlərin vurulması Rusiyaya sərf edir. Mən niyə əvvəlcədən dedim sənə? Severnapato. Şimal axına. Bu yayda, bütün günü yayda mübahisədə olur. Mən onu izləyirəm, Rusiya kanallarında izləyirəm. Olan müxtəlif sanksiyalar, bu sanksiya kimi də bu qaz kəmərini saxlayıblar. 90-95%. İyul-avqust aylarında oğlum. Və hələ də mübahisəsi gedir ona. Bu kəmərdə, bax, həm o şimal axınıyla almalıdır və Azərbaycan qızı ilin axırına artıq kəmər qutarır, TAP. Və Avropanı illər, deməli 26-cı ilə artıq 30 milyard kubometr qaz gedəcək. Yunanistan, İtaliyadan keçir və Avropa ərazisində şaxələnəcək başqa ərazilərdə də, başqa ölkələrdə qazını Azərbaycan qazı ilə təmin olunacaq. Bax, bir yandan ermənilərin, onların qul xisləti, onlar həmişə başqa ölkənin qapaz altında olub, onlar heç vaxt müstəqil olmayıblar. Həm ərazini uğurluğa girmək, ərazimizdə terror əməliyyatı keçirməkdən də başqa Azərbaycanın enerji sisteminə də daxil olmaqla başqa ölkələrdə hədə qorxu mesajı gəlir. O cümlədən də ağalarının yanında dayanmağa çalışırlar. Bəs Avropa buna səsini çıxarır mı? Təəccüblü ondan ibarətdir ki, Avropa sur. Nətər olur, hər bir Krımı alanda Avropa Rusiyaya sanksiya tətbiq elədi. Ermənistan Azərbaycan ərazisini tutanda necə eldə tutur, heç bir sanksiya tətbiq olunmayıb. Rusiya Donbasa görə Rusiya sanksiya tətbiq olunur. Navalniyə görə Rusiya sanksiya tətbiq olunur. Yaxşı, enerji təhlükəsizliyidir də Avropanın, bu kəmər də
qaz kəməri də Avropaya gedən Trans-Adriatic Pipeline-dan TAP kəməri. Bu da enerji təhlükəsizliyini artırır Avropanın. Və onlar da narahat olmalıdırlar. Narahat olmaqdası, qıraqda dayanmağı üstünlük tuturlar. Həm onların, mən demirəm bütün mətbuatı, mən demirəm bütün ekspertləri, gah Ermənistanın, gah Azərbaycanın bir malalacı mövqe tutaraq hakimlərini qaldırmırlar. Heç olmasa insan haqlarını yadından çıxardaraq, yadlarından çıxardıblar da, ona görə ki, ömrü boyu biznes və siyasi maraqlar insan hüquqlarını üstələyib. Bu dəqiqə görünən odur ki, mənim gördüyüm, mən qeyri-hökumət təşkilatı hökumətin siyasətini etmir, gördüyümü. Yəni, hökumətin siyasətinin uyğun olmaya bilər bəzi sahələrdə. Və görünən budur ki, böyük təşkilatlar, Human Rights Watch, yaxud da ki, Avropa Şurası, Avropa İttifaqı, beynəlxalq təşkilatlar çoxdur da, bir-bir sadalamağa ehtiyac da yoxdur. Susurlar. Və biz onları qınayırıq, onları ittiham edirik, amma onlar bizim hal-hazırda ərazimizdə deyillər. Amma Avropa həmişə insanların demokratik dəyərlərdən danışan bir ölkədir. Baxın, Gəncədə soyqırımı, ikinci Xocalı soyqırımı yaratdılar. Hələ də susurlar. Bugün səhərdən mən bütün mətbuatı izləyirəm, hələ də susurlar. Genə mən deyirəm ki, enerji təhlükəsinin az da olsa təmin edən Avropanın insan hüquqlarını qırağa qoyması məni çox təəccübləndirir. Və narahat edir. Və düşünürəm ki, hər halda Azərbaycan qeyri-hökumət təşkilatları əvvəlki kimi fəal olmasa da bu sahədə susarlıq göstərmirlər və öz fikirlərini bildirəcəklər. Və məsəl üçün, oktyabr ayının 7-sində Şərq tərəfdaşlığı üzrə Azərbaycan Milli Platforması bununla əlaqədar özünün bəyanətini yaymışdır. Çox təəssüflər olsun ki, Şərq tərəfdaşlığı üzrə çatiblik bugünlərim o bəyanətdən narahat olduğunu bildirir və onlar düşünürlər ki, qarşı tərəf Ermənistan bundan narahat ola, narazı ola bilər və s. və ilaxır. Və bizim o şərq tərəfdaşlığımız da Ukrayna da var, Belarusiya da var, Moldova da var, Gürcüstan və Azərbaycandır. Və əksəriyyəti, bilirsən ki, ərazi problemi var. Hər halda mən düşünmürəm ki, onlar bu bəyanətin əksinə bir şey. Yəqin sabah biz başqa bir bəyanət verəcəyik. Çünki Azərbaycan Milli Şərq Tərəfdaşlığı üzrə Milli Platforması müstəqil bir qurumdur. Heç kəsin sifarişi ilə bəyanət yazmır, yaxud da ki, bəyanəti saytından götürmür. Təbii ki, sadəcə olaraq, söhbət Avropadan getdiyi üçün və yenə də fikirləşirəm ki, insan hüquqları deyib hay salan beynəlxalq təşkilatlar üçün siyasi və biznes maraqları daha üstündür.